Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşada birinci yaşayış kompleksinin açılışında iştirak edib və şəhərə köçmüş ilk sakinlərlə görüşüblər. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşada Mamayı məscidinin bərpadan sonra açılışında iştirak ediblər. Dövlət başçısı və birinci xanım Mehriban Əliyeva Şuşada aşağı Gövhər Ağa məscidində aparılan bərpa işləri ilə də tanış olurlar. Bizim üstündə nəsi var mı? Allah, bu dəmir yumruğu.